kapının içinlere. Çesin kavimleri. Her şey bir burada. Her şey bir burada. Bu olsun. Şərifə Baxalidə Xəlilzadəyə 160 nömrəli məktəbdə müşahidəçi kimi iştirak edirəm. Seçicilər çox böyük həvəslə gəlirlər. Hələ ki, heç bir narazıçılıq yoxdur. Hər şey qaydasında gedir. Ələkbər Vəfayının 23 səhli Nəsimi Səbayıl Deyskanın 35 səhli məntəqənin komissiyanın sədriyəm. Bizdə 1065 nəfər seçici bugün biz gözləyirik. Çox fəal gəlirlər seçicilər. Çox beynəlxalq müşahidəçilər var. Var idi, gəlmiş. Çox yerli müşahidəçilər məntəqədədir. Hamısı görürlər ki, hər şey qaydadadır. Seçicilər fəalla gəlirlər, səs verirlər. İsmailov. Hal-hazırda gördüyünüz gibi aksiyeli müşahidə olunur seçkilərdə. Bugünlərin biz növbədə kərarqızın seçkilərində çox büyük ruh yüksəkliyinə vətəndaşların buna gəlib seçkilərdə iştirak etdiyini müşahidə edirik. Və eyni zamanda demək istəyərdim ki, dislokasiya üzrə bizdə 1130 seçicimiz var. Hal-hazırda da öz gördüyünüz gibi proses davam edir. Uğurlar hər birimizə. 23 saylı Nəsimi Səbahat seçki dairəsinin 36 saylı seçki məntəqəsi sədri Vurğun Məmmədov. Bugün 07 fevral 2024-cü il növbədən kənar prezident seçkiləri start verilibdir bu məntəqədə. Çox fəallığına, şəffaflığına gördüyünüz kimi vətəndaşlar özləri yaxınlaşaraq seçkidə böyük həvəslə iştirak edirlər. Əvvəlki seçkilərdən bu seçim coşğunluqla gəlməsi, insanların üzrə böyük əhval-ruhiyyəli iştirak eləməsi nə fərqlənir bu seçki, əvvəlki seçkilərdə? Hələ ki, məntəqəmizdə elə bir mənfi hal baş verməyibdir. İndiyə qədər xeyli müşahidəçi, xarici müşahidəçi, telekanallardan və yerli müşahidəçilər qeydiyyatdan keçərək seçki prosesini məntəqədə izləmişdirlər. Neçə seçici var? 890 seçicimiz var.